Ermənistanın vəziyyəti dövlət idarəetmə sistemindəki qeyri-mütəşəkkillik, məsuliyyətsizlik və qeyri-peşəkarlığın nəticəsidir. Publikas xəbər verir ki, bunu Ermənistan prezidenti Armen Sarkisyan deyib. O hesab edir ki, Ermənistan dövlətinin və milli konsepsiyanın dövlət idarəetmə sisteminin və ordunun yenidən qurulmasına ehtiyac duyur. Onun sözlərinə görə 2020-ci il Ermənistanın müasir tarixində ən çətin il oldu. Ölkə qəddar sınaqlardan keçdi. İndi hökumət itkin düşənlərin taleyini müəyyənləşdirmək, bütün məhbusları və girovları vətənlərinə ən qısa zamanda qaytarmaq, sərhədlərin təhlükəsizliyini və qorunmasını təmin etmək üçün əlindən gələni etməyə borcludur. Bizim bundan sonrakı yolumuz çox çətindir və sınaqlarla doludur. Bizə dərin yaralar vurulub. Bizim gerçəklikdən Facebookda virtual həyatdan təcrid olunmuş şəkildə yaşamaq hüququmuz yoxdur. Gerçəkliyə qayıtmalıyıq.